Kərbəla döyüşü miladi təqvim ilə 680-ci ildə baş vermiş böyük döyüşlərdən biridir. Müasir İraqın Kərbəla şəhəri yaxınlığında Məhəmməd Peyğəmbərin nəvəsi İmam Hüseyn İbn Əli ilə Xəlifə 1. Yezidin qüvvələri arasında baş vermişdir. Müharibənin səbəbi İraq şəhərlərindən biri olan Küfə əhalisi Əməvi hökmdarından və Yezidin hökmranlığından narazı olmasından və İmam Hüseynə dəvət göndərməsi və İmam Hüseynin Yezidin qeyri-qanuni xilafətini tanımayacağını bildirməsi olub. Yezid və İmam Hüseynin qoşunları Kərbəla şəhərində üz-üzə gəlmişlər. Müharibədə İmam Hüseyn və onun təxminən 72 tərəfdarı, o cümlədən İmam Hüseynin 6 aylıq körpəsi və 18 yaşlı uşaqları amansız və xüsusi vəhşiliklə qətlə yetirilmişdir. Qətlə yetirilənlərin əksəriyyəti Məhəmməd Peyğəmbərin ailə üzvləri olmuşdur. Bu müharibə nəticəsində bir tərəfdən Yezid İslam tarixinə ən amansız və pis hökmdar kimi daxil olmuş, digər tərəfdən isə Hüseynin şəhadəti xəyanət və ədalətsizliyə qarşı mübarizə simvoluna çevrilmişdir. Bu faciədən sonra hər il müsəlmanlar, xüsusən də Şiə ənənəsinin davamçıları Hicri təqvimi ilə Məhərrəm ayının ilk 10 günlüyündə Kərbəlada baş vermiş faciəyə yas tutaraq matəm saxlayırlar. Zillət bizdən uzaqdır.